Prezident İlham Əliyevin tapşırığıyla bu sahədə bütün lazımi işlər görülür. Gətirilən avtomobillər sadə və reanimobil olmaqla iki komplektasiyadan ibarətdir. Yeni sifariş olunan təcili tibbi yardım avtomobillərinin ilk hissəsi iyulda, növbəti hissəsi isə indi gətirilir. Tez bir zamanda gəlir. Bəli. Tibbi yardım maşınlarından qalır və bəli, Bakı şəhərindən. Bəli. Bax, mən göstəriş vermişdim, ancaq bu tip tibbi maşınlar. Ambulansların salonlarının təchizat səviyyəsi xəstələrə bütün lazımi ilkin, təcili və təxirə salınmaz tibbi yardımın göstərilməsinə və reanimasiya tədbirlərinin icra olunmasına imkan verir. Gülarə Əliyeva adına 3 nömrəli Uşaq İncəsənət Məktəbi Musiqi Cəmiyyətinin nəzdində 1935-ci ildə yaranıb. 1940-cı ildə 5 nömrəli Uşaq Musiqi Məktəbi kimi, 1988-ci ildən isə 3 nömrəli Uşaq İncəsənət Məktəbi kimi fəaliyyət göstərib. Məktəbin 2 mərtəbəli binası qəzalı vəziyyətə düşdüyündən Heydər Əliyev fondu tərəfindən yeni bina inşa edilib. Birinci vitse prezident Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyevaya məlumat verildi ki, 3 mərtəbəli məktəbdə 25 sinif otağı, həmçinin rəqs, rəsm, akt zalı, kitabxana var. Burada şagirdlərin musiqi təhsilini yüksək səviyyədə alması üçün lazımi şərait yaradılıb. Birinci vitse prezident Mehriban Əliyeva binada yaradılan bütün sənət otaqlarına ayrı-ayrılıqda baş çəkdi, burada yaradılan şəraitlə yerindəcə tanış oldu. Burada dərslər həm qrup, həm də fərdi şəkildə aparılır. Hazırda təhsil ocağında 110 müəllim, 17 ixtisas üzrə 493 şagirdin təlim və tərbiyəsi ilə məşğul olur. Onu da deyək ki, bu məktəbin bir çox tanınmış məzunları var. Bu vaxta dək məktəbin 35-dən çox şagirdi beynəlxalq müsabiqələr üzrə laureat adına layiq görülüb, 70-ə yaxın şagird isə Respublika müsabiqələrində layiqli yerlər tutublar. Bizim tarixə iz buraxmış məzunlarımız var. Bunlardan Azərbaycan Respublikasının xalq artistləri Ağaxan Abdullayevin, Ağa Səlim Abdullayevin, xalq rəssamı Yunus Qəyyurun adını çəkə bilərəm. Və belə bir gözəl binanın təkrar inşa edilməsi bizim hal-hazırda təhsil alan şagirdlərimizə yeni stimuldur ki, onlar belə dahi sənətkarların yolunu onlar da davam etdirsinlər və onlar da tarixdə hər hansı bir izlər buraxsınlar. Sonra 1-ci vitse-prezident Mehriban Əliyeva Şağan qəsəbəsində 212 saylı uşaq bağçasının açılışında iştirak etdi. Heydər Əliyev fondu tərəfindən inşa edilən 212 saylı uşaq bağçası 2 mərtəbədən ibarətdir və burada 100 uşaq təlim və tərbiyə alacaq. Bağçanın yerləşdiyi bina 1940-cı ildən fəaliyyət göstərib. 2019-cu ilin sonlarından 2020-ci ilin avqustuna dək Heydər Əliyev fondu tərəfindən ərazidə uşaq bağçası üçün yeni binanın inşası həyata keçirilib. Bağçada körpələr, orta, böyük və məktəbə hazırlıq qrupları üçün yataq otağı, uşaqların asudə vaxtlarını keçirmələri üçün oyun otaqları, bufet var. Bununla yanaşı bağçada akt və idman zalları, uşaqların istirahəti və əyləncəsi üçün yaşıl terras, futbol, basketbol sahəsi yaradılıb. Bir sözlə, burada balacaların həm fiziki, həm də zihni inkişafı üçün geniş şərait mövcuddur. Bugün qəsəbədə doğrudan da yəni sevindirici bir haldır. Yəni bu cür standartlara uyğun müasir binada uşaqlar tərbiyə alacaqlar. Öz kollektivimizlə bərabər çalışacaq ki, vətənə layiqli evladlar tərbiyə edək. Bütün respublikada olduğu kimi Xəzər rayonunda da son illər ərzində sosial obyektlərin açılışı istiqamətində çox möhtəşəm işlər görülməkdədir.